Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram, bizi izlə. AK Partiya Başkanı Tural Abbaslının toyunun tarixi dekabrın 21-nə təyin olunub. Bir az bizim mediaya istinadən bildirir ki, bu barədə məlumatı Tural Abbaslının özü verib. Onun sözlərinə görə toyun baş tutması ilə bağlı bütün qaydalara əməl olunacaq. Qismət olsa dekabrın 21-də toydur. Şəxsi həyatımdan danışmağı sevmirəm. İnşallah hər şey yaxşı olar deyə Tural Abbaslı bildirib. Qeyd edək ki, ötən ilin mayında nişanlanan Tural Abbaslı Müsavat Partiyasının üzvü sabiq deputat İkram İsrafilin qızı Nərmin İsrafilli ailə həyatı quracaq. Allah xoşbəxt eləsin. Amin.